Əslində biraz gecikmiş qanundur. Yəni, çoxdan olmalıdır. Bəzi nümayəndələr var ki, ümumiyyətlə hüquqşünas deyil. Hətta bəziləri var ki, ümumiyyətlə ali təhsil yoxdur. Ona görə də bir günləri o problemlər var idi. Həqiqətən var idi problemlər, ciddi problemlər var idi. Adiyyatı oldu, olmadı. Şikayət yazırlar. Yəni, deyək də, dövlət orqanlarının faktiki olaraq elə nümayəndələr var ki, iflic form vəziyyətinə gətirib çıxardırlar, yəni o boş-boş yazışmaları. Hər yazışmada da hər orqan məcburdur, yəni bunlara cavab versin. Yəni qanunvericiliyə uyğun olaraq cavab vermə məcburiyyətində. Ona görə də yəni bu nümayəndəlik institutunu çoxdan ləğv etməliydi. Yəni, ola bilər biraz çox sərt oldu bu müddət ərzində, indiki dəyişikliyindən çox sərt oldu. Mənim güzəştlərim deyək, yəni hansısa bir formada yəni bunu biraz tənzimləmək olardı, amma yenə də bu tənzimləmək yəni bizdə biraz bir yəni cəmiyyət olaraq bu biraz liberallığı qəbul edə bilmirik də. Nəsə gərək radikal olsun ki, biz bu məsələnin kökündən anlaya bilək. Yəni liberal yanaşanda yəni belə deyək də biraz əhlikəf insanlarıq, yəni rahat yanaşırıq məsələlərə. Amma radikal olanda deyək biraz hiss edirik ki, yəni dərimizdə bədənimizdə hiss edirik ki, yəni bu mütləq lazımdır. Də ona görə də hesab eləmirəm ki, yəni problemi, müəyyən problemlər ola bilər olsun, yəni yarana bilər bizim. Çünki il ərzində məhkəmələrdə elə ümumi işlərin sayını götürsək, haradasa 400-500 minə yaxın, 400 mindən çox iş var məhkəmələrdə, mülki, cinayət. Yəni cinayət işləri də belədir ki, belə deyək də, istindaqdan başlayır, iqtidai istindaqdan başlayır, gedir məhkəməyə çıxana kimi uzun bir yol qət edir. Yəni onun istindaq müddəti var, yəni istindaq müddətindən sonra iddiam haqqından tanış olma müddəti var. Yəni bu uzun bir prosesdir. Yəni orada da konkret olaraq yəni köylə əvvəlcədən elədir ki, yəni vəkillər mütləq bu məsələ ilə məşğul olmalıdırlar. Amma sırf gəlin mülki işlərə, inzibati-iqtisadi işlərə gəlincə orada da yəni sənədlərin hazırlanması o qədər qısa bir müddət tələb eləmir, uzun bir müddət tələb eləyir. Yəni elə məsələlər var ki, bəzən yəni sırf iqtisadi məsələlərdə məcbursan orada mütəxəssislə əlaqəsən əvvəlcədən, yəni auditor olmalıdır. Bu sənədlərin toplanması uzun bir müddət çəkən prosesdir. Və onda çox vaxt nümayəndələrin əksəriyyəti çox böyük əksəriyyəti onu bilmirlər. Yəni çox ciddi bir səhvlərlə iddia ərizələri verirlər və iddia ərizəsi də məhkəmə yəni qanunvericiliyin tələbinə uyğun olaraq məcbur icraata keçsin. Amma məhkəmə prosesi zamanında yəni mütləqdir ki, yəni tam araşdırılması üçün sənədlər, əlavə sənədlər, o da məhkəmə vasitəsi ilə olur, da məhkəməyə vəsadət verilir, məhkəmə sorğusu ilə. Yəni burada da müddət daxilində gedirdi. Həm vətəndaş da narazı qalırdı, digər tərəfdə narazı qalırdı. Məhkəmələrin də boş-boş işlərindən yorucu iş idi faktik olaraq. Yəni belə götürəndə ancaq pul tələbi ilə bağlı olan işlər olsun, sırf mülki işlər olsun. Aparır 30 manat dövlət rüsumu götürürsən, 30 manatın əvəzində orada elə dəftərxana ləvazim işləri, yəni kağızları hesablasa necə 50 manatdan çox kağızlar çıxır orada. Yəni bu məsələlər var idi. Yəni bu məsələ tənzimlənməli idi faktik olaraq. Yəni demirəm ki, bir günləri vəkillər kollegiyasının bütün üzvləri hamısı, yəni hüquqşünasıdır. Yəni elə nümayəndələr var ki, yəni vəkillər kollegiyasının ən belə yaxşı vəkilinin belə deyək ki, istənilən məhkəmədə prosesdə yəni üstündür. Amma yəni o nümayəndəlik institutunun özündəki problemlər deyirəm, yəni o problemlər mütləq həll olunmalı idi. Məhkəmə sistemi, yəni müəyyən müddəti yenə deyirəm, müəyyən müddəti o məsələlər ola bilər problemlər yaransın, amma o da yəni prezidentin sərəncamında da yəni hətta vəkillər kollegiyasında tövsiyə də olunur ki, yəni qısa müddət ərzində vəkillərin sayının artırılması məsələ. Yəni o prezidentin sərəncamında o 4-cü o bəndi var vəkillər kollegiyasına olan tövsiyələr. O məsələ də haqlıdır, çünki vəkillər kollegiyasına lazım olsaydılar əvvəl belə deyək də Azər Tağıyevin rəhbərliyi elədiyi dövrdə birdən-birə iş vaxtı keçid balı 30 nəzərdə tutulmuşdu və bir də müsahibə idi. Yəni ondan sonra Azər Tağıyev birdən-birə yəni keçid balını qaldırdı 60-a və hətta 3 pilləli keçid elədi vəkillər kollegiyasında. O da haradasa çəkirdi 1 il yarım. 1 il yarım müddətində yəni proses çəkirdi. Hətta o test yazılı imtihanlarda qoyulan sualların özündə problem var idi.
Gözün o vaxtda yəni 90 sual hüquqla bağlı idi, 10 sual məntiq idi. Məntiqi sualda bir də görsən sual qoyulmuşdu ki, Yusif Məmmədəliyev kim olur? Deyə, orada cavablar yazılıb, paştalyon, nə bilim, fizik, kimyası və digər bir başqa cavab yazılmışdı. Yəni, hüquqşünas mütləq deyil ki, bunun, yəni, Yusif Məmmədəliyevin kim olmasın bilsin. Həm də məsələnin ikinci tərəf var ki, bu Yusif Məmmədəliyevin kim olması məntiqə nə dəxil var? Yəni, bu sualların özü Amma hüququn özü ilə bağlı olan problemlər də var idi. Yəni, hüquqla bağlı olan sualların özündə də ciddi problemlər var idi. Ya, ona görə indi bugünləri bəziləri o deyirlər ki, 60 balına var yığmağa hüquqşünas. Ya, ömrü götürəndə 60 balı yığmaq asandır. Əgər normal sual olsa, yəni istənilən hüquqşünas üçün normal sual olsa, 60 balı, 2 balı, yəni çox normal, yəni yığmaq olar rahatdır. Suallar normal olsaydı, indiyənə kimi, yəni belə deyək də, Vəkillər kollegiyası 800 yox, indi 2000-dən çox üzv olardı bəlkə də. Deyirəm, o müəyyən müddətdə o problemlər yaşanacaqdı. Amma o müəyyən müddətdə, yəni, belə deyək də, əsaslandırmam, orada söhbət nədən gedə bilər? İddia müddətdə tətbiq məsələsi var da, yəni, qanunvericilikdə, mülki qanunvericilikdə iddia Yəni, əsasən söhbət orada yəni, mülki işlərdən gedirdi. Yəni, insanların yaşaya biləcəyi problemlər mülki iddiadan asıldı. Yəni, əsasən də bu günlərə banklarla bağlı devalvasiyadan sonra bankların vətəndaşlarının üzərində bir səlif yürüşü başladı. O səlif yürüşünün nəticəsindədir ki, yəni, müəyyən qədər bu nümayəndələrin vasitəsi ilə ki, onun qarşısı haradasa alınırdı. Amma o da yenə də ixtisaslaşmış o hüquqşünaslar var idi. Sırf bank işi ilə bağlı, iqtisadiyyatla bağlı ixtisaslaşmış hüquqşünaslar var idi. Onlar müəyyən qədər onun qarşısını ala bilirdilər. Hətta belə deyək də, hakimlər də dolayısıyla vətəndaşa kömək eləməyə cəhd edirlər. Hətta hüququ bilməyən vətəndaş, görəndə vətəndaş deyib, heç bəlkə vətəndaşın vəsadəti olmadan öz hüququndan istifadə edib, hakim öz hüququndan istifadə edib, işi ekspertiziyaya göndərirdi. Yəni, haradasa müəyyən bir müddət uzansın, orada bəlkə vətəndaşın bəlkə bir maddi durumu yaxşılaşır və kredit ödəmək imkanı geniş olar. Yəni, həmin müddət ərzində, yəni ekspertiz, işin ekspertizada olduğu müddətdə yəni, biraz vəziyyət düzələ bilər. Yəni, bu formada hakimlər də vətəndaşlara kömək edirdi, dəstək olurdu hansı bir formada. Amma yəni, yenə də hesab eləmirəm ki, ciddi problemlərin olacağını. Deyəndə, yəni, millət vəkillərinə bir Çingiz Qənizadəyə mən çıxışını gördüm, yəni onunla bağlı. Başqa hüquqşünaslar, zadə orası hüquqşünas deyil deputatlardan. Digər deputatlar, yəni, bilmirəm, hansı başqa iki hansı deputatlar yanına qarşı çıxdılar, nümayəndəliyin üstünə qarşı, yəni belə dəyişikliklə bağlı. Vahid Əhmədov da çıxmışdı ona qarşı, nümayəndəliyin üstünə dəyişikliklə bağlı. Amma digər o başqa hüquqşünaslar var, yəni belə deyək də parlamentin birinci vitse spikeri Şəfqət müəllim özü hüquqşünas, yəni o da əsaslandırmışdı faktik olaraq yəni, məsələləri. Yəni hesab eləmirəm ki, yəni burada sırf hakimiyyət, yəni müxalifət məsələsi olsun. Sadəcə o müxalifət partiyaları, yəni digər partiyalar məsələyə qarışmamağı istəmədilər ki, məsələnin siyasiləşməsinlər. Yəni əslində siyasiləşməli məsələ də deyil faktik. Burada yəni hüquqşünaslar, bəzi hüquqşünaslar, yəni bir aradasa 100-ə yaxın hüquqşünaslar etiraz elədi, yəni Facebook üzərindən etiraz elədilər və dəzən mitingdə təyin eləmişlər. Bilmirəm, miting qüvvəsindədir yoxsa yox, miting elan, amma o hüquqşünasları da mən yəni, tam anlaya bilmədim. Yəni orada məsələ bir hissəsi deyir ki, bizim 3 illik iş stajımız yoxdur hüquqşünas kimi. Bir hissəsi siz dediyiniz kimi yəni, fikirləşir ki, məhkəmələrdə ciddi problemlər olacaqdır, yəni vətəndaşlar müdafiəsiz qalacaqdır. Yəni, mənim əslində günlərində dekabrda planlaşdırılıb vəkillər kollegiyasının növbəti konferansı. Yəni, bir təklif kimi var mıydı ki, yəni, faktik olaraq bir növ vəkillər kollegiyası, vəkillər kollegiyası adını dəyişib vəkillər palatasına çevirsin və regional kollegiyalar yaradsın. Bu halda yəni, vəkilin üzərində böyük məsuliyyət düşəcəkdir ki, yəni sən belə deyil, ta ki, Gəncədən sən Gəncə qeydiyyatındansan, Gəncəyə səhv hüquq məsləhətxanasına vəkil göndəriblər,
Sən orada adın yazılı, ya, orada adın yazılı, amma fəaliyyət göstərsən Bakıya. Yəni, bu vəkil məcbur olacaq, axırı geçsin, Gəncədə işləsin. Yəni, o vəkilər kollegiyası yaranır, regional vəkilər kollegiyası yaranır. Palata bir resqada yeganə bilən olacaq və vəkil, regional vəkilər kollegiyası. Naxçıvan ayrı olsun, tutaq ki, Gəncə qərb bölgəsi ayrı olsun, Cənb bölgəsi ayrı olsun, Şimal zonası ayrı olsun, Bakı şəhəri üzrə ayrı. Yəni, bu, bir formada deyək də, apellyasiya məhkəmələri instansiyasındakı kimi formasında tutaq ki, Bakı şəhəri, apellyasiya məhkəməsi ayrıdır, Gəncə ayrıdır, Şirvan ayrıdır, Şimal zonasına baxan Sumqayıt apellyasiya məhkəməsi. Yəni, bu formada bir şey təşkil eləmək olardı. Yəni, o məsləhətxanalarda həmin kollegiyalar yaradar. İndi bu günləri bir məhdud formada, yəni minə yaxın imkan vermirlər. Yəni, o da yəni, vəkillər kollegiyasının üzvlərini məhdudlaşdır. Ona görə də növbət konfransda vəkillər, yəni bu vəkillər palatası yaransa və regional kollegiyalar yaransa daha məqsədə müvafiq olar. Və həmin o problemləri daha tez keçmiş olar.